Press.az saytının əməkdaşı Aygün Əlizadə koronavirustan vəfat edib. Aygün Əlizadə oktyabrın 30-unda koronavirusa yoluxub, o hamilə olduğu üçün virus əleyhinə iğnə və dərmanlardan tam istifadə edə bilməyib. Noyabrın 8-də onu Yevlax rayon xəstəxanasından təcili yardım avtomobili ilə bir saylı klinik tibbi mərkəzə gətiriblər. Xəstəxanaya daxil olduqdan sonra Aygün Əlizadənin vəziyyəti olduqca ağır qiymətləndirilib və o xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Köməkçi tənəffüs aparatına qoşulub. Noyabrın 16-sında 29 yaşlı Aygün Əlizadə doğulmamış körpəsi ilə birlikdə vəfat edib. Qeyd edək ki, mərhumun 5 yaşlı övladı qalıb.